Qonağımız var, Real Partiyasının sədri Natiq Cəfərli studiyamızdadır. Buyurun, Natiq bəy, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir. Natiq bəy, artıq bəzi məsələləri tamaşaçıların diqqətinə çatdırdım və Rusiya prezidenti Vladimir Putinin də bir təbrik məktubu var. Təbrik məktubunda əlaqələrimizin strateji tərəfdaşlıq müstəvisində inkişaf edəcəyinə əminlik və yaxud da ümid ifadə olunub. Bunun üzərindən bu vaxta qədər danışsaq, münasibətlər onsuz da bu məcrada inkişaf edirdi. Düzdür, zaman-zaman problemlər olub. Müharibə dönəmində də ondan əvvəlki zamanlarda da. Ancaq Azal təyyarəsinin qəzaya uğramasından sonra bu çatlar sanki daha da dərinləşib və Rusiya tərəfinin atdığı addımlara görə əgər Rusiya prezidenti də belə bir təbrik məktubu ünvanlayırsa, münasibətlərin strateji tərəfdaşlıq müstəvisində inkişafına ümid edirsə, biz həmin təyyarə ilə bağlı münasibətdə də bunu izləyə biləcəyikmi? Əslində gözləntimiz və tələbimiz də bundan ibarətdir. Çünki təyyarənin vurulmasından bir il artıq keçir və bu bir il ərzində Azal təyyarəsinin Rusiya səmasında Rusiya tərəfindən vurulması artıq demək olar ki, şübhə doğurmur. Müxtəlif ekspert rəyləri də bugünə qədər artıq bununla bağlı səsləndirilib və nəticə itibarilə Rusiya tərəfinin də formal mövqeyi ondan ibarət idi ki, komissiya öz işini başa çatdırmalıdır, rəsmi nəticələr ortada olmalıdır, ondan sonra Rusiya bəlli addımlar atacaq. Amma buna qədər də bilirsiniz ki, düşənbə görüşündə Rusiya prezidenti Azərbaycan prezidentindən faktiki olaraq üzrxahlıq istədi, müəyyən məsələlərə aydınlıq gətirməyə çalışdı, amma əməli addımlar görmədik. Əməli addımlar da çox sadədir. Azərbaycanın istəkləri beynəlxalq hüquqa və məntiqə söykənən istəklər və tələblərdir. Azərbaycan Rusiyadan rəsmi üzr istənilməsini gözləyir, təyyarə ilə bağlı kompensasiya ödənişlərinin həyata keçirilməsini gözləyir və bəlkə də bilərəkdən olmasa da bu cinayətdə əli olan şəxslərin cəzalandırılmasını tələb edir. Bu iç istiqamətdə isə bütün addımlar yarımçıq atılıb. Yəni Putinin açıqlamalarında üzr notları var, amma bu rəsmi bir sənədə çevrilməyib. Rusiya sığorta şirkətinin müəyyən ödənişləri var, amma bu dəymiş ziyana görə kompensasiyanı tam ödəmir və maddi və mənəvi zərərə görə ödəniləcək kompensasiya ilə bağlı Rusiya tərəfinin rəsmi qərarı yoxdur. Bu cinayət işində əli olan insanlarla bağlı isə ümumiyyətlə məlumat yoxdur. Onlar hardadılar, kimdən əmr alıblar, niyə bu qərarı veriblər, cəzalandırılacaqlarmı? Bununla bağlı Azərbaycan tərəfinin haqlı gözləntiləri var və zaman da dolub. İndi yenədən Rusiya tərəfindən bu məktub təbii ki, Azərbaycan-Rusiya münasibətlərinin normallaşması nöqteyi nəzərindən pozitiv addımdır. Çünki Putin də görür ki və hiss edir, Rusiya hakimiyyəti də hiss edir ki, Azərbaycan tərəfinin bəlli gözləntiləri və bəlli tələbləri var. Məsələn, Azərbaycan prezidentinin MDB-nin sammitinə getməməsi məsələ bununla bağlı atılmış bir jest idi. Rusiya tərəfi bu çox yaxşı anlayır. Çünki adı MDB olsa da faktiki olaraq bu Rusiyanın rəhbərliyi altında və yaxud da moderatorluğu altında həyata keçirilən bir tədbir idi və Sankt-Peterburqda keçiriləcək bir tədbir idi. Yəni Azərbaycan tərəfi həm diplomatik yolla, həm jestlərlə, həm rəsmi açıqlamalarla Rusiyadan gözləntilərini dilə gətirib. Amma bu gözləntilərə cavab verən addımların Rusiya tərəfindən atılmaması təbii ki, ciddi suallar doğurur. Natiq bəy, biz əgər Rusiya-Azərbaycan əlaqələrindən danışırıqsa, o dediyiniz nüansları da xüsusilə diqqətə saxlasaq, bugün ən azından liderlər danışarkən Rusiya tərəfi bunu ifadə edib. Daha sonra prezidentin köməkçisi Hikmət Hacıyev də müsahibələrində bunu bir daha vurğulayıb ki, Azərbaycan Rusiyadan müəyyən gözlənti içində də haqlı olaraq təyyarənin qəzaya uğramasından da artıq bir il ötür, yəni növbəti gün bu bir ildə tamam olacaq və prosesin uzanma ehtimallarından da danışılır və hətta Rusiyanın mümkün Qazaxstana təzyiqləri barədə də söz açılır. Bunun üzərindən danışsaq, Rusiya da istəmir ki, Azərbaycan kimi bir müttəfiqini itirsin və bu təbrik məktubunda da biz bunu sezə bilirik. Strateji tərəfdaşlıqdan bəhs olunursa, o zaman bu təzyiqlərin azalması, əgər doğrudan da belə bir təzyiq varsa, yəni tam olaraq bizim əlimizdə fakt yoxdur, amma ehtimallar üzərindən danışırıq. Bu təzyiqlərin azalması və yaxud da düşənbədə olan o etirafın bir də kağız üzərinə köçürülməsi, Azərbaycana bu şəkildə göndərilməsi nə qədər mümkündür? Mənə elə gəlir ki, bu olacaq. Yeganə məsələ çox güman ki, günahkarların cəzalandırılması ilə bağlı bir məsələdir. Orada Putinin tutumu budur ki, Rusiya müharibə aparır, Putin də ali baş komandandır, öz hərbiçilərinin cəzalandırılması istənilən halda başqa hərbçilər üçün pis örnəyə çevrilə bilər. Yəni bizim ali baş komandan bizi qorumadı anlamına gələ bilər
Rusiyada da bununla bağlı tarixinə də baxsaq, yəni imperiya tarixinə də baxsaq, kifayət qədər ciddi bunun fəsadlarının olduğunu görürük. Ona görə də mən bir tək bu məsələdə, hansısa bir formada Rusiyanın, belə deyək, yarımçıq addımlar ata bilməsi ehtimalının kifayət qədər yüksək olduğunu qiymətləndirəm. Və yaxud da Rusiya ənənəvi addımlarından birini ata bilər. Məsələn, deyə bilər ki, cəzalandırılmışıq, onlar cəzalandırılıblar və cəza kimi də özləri könüllü şəkildə cəzalarını tələf etmək üçün Ukrayna müharibəsinə gediblər. Çünki bugün Rusiyada doğrudan da çox geniş yayılmış bir məsələdir ki, bu hətta adam öldürənlər belə, çox ağır cinayətlərdə işləri, əlləri qana batmış insanlar belə və yaxud da çox böyük korrupsiya əməlləri ilə həbs olunanlar belə ərizə yazaraq müharibəyə gedirlər və bununla da cəzalarının yüngülləşdirilməsini və yaxud da cəzalarının alternativ bu yolla ödənilməsinə çalışırlar. Ola bilər ki, Rusiya bu addımı atsın. Hətta elan da eləyə bilər ki, həmin şəxslər artıq cəzalandırılıblar və cəzalandırılmış şəxslər özləri könüllü şəkildə müraciət edib Ukrayna cəbhəsinə yola salınıblar. Burada müəyyən dərəcədə belə deyək, yarım qaranlıq məqamlar qala bilər, amma digər məsələlərlə bağlı ola bilər ki, Rusiya yaxın günlərdə bir addım atsın. Sadəcə burada məsələ təyyarə qəzası, Azərbaycan təyyarəsinin vurulması məsələnin görünən tərəfidir. Rusiyanın qıcıqlandıran, Rusiyanın narahat edən başqa məqamlar var. Azərbaycan-Türkiyə ittifaqı var. Cənubi Qafqazda Azərbaycan və Türkiyənin güclənməsi məsələsi var. Ermənistan-Azərbaycan sülh prosesində Rusiyanın kənarda qalması ehtimalları və mənzərəsi var. Bütün bunlar Rusiyanı qıcıqlandırmaya bilməz. Və ona görə də Azərbaycanlılara qarşı, məsələn, miqrantlara qarşı Rusiyada atılan addımlar, Azərbaycan təyyarəsinin vurulmasından sonra anlaşılmaz, belə deyək də, dirəniş göstərməsi Rusiyanın. Çünki bu çox asanlıqla həll oluna bilərdi. Təsəvvür edin ki, təyyarə qəzasından 2 gün, 3 gün sonra Rusiya bəlli addımlar atsaydı, Azərbaycan-Rusiya münasibətlərində bu qədər gərginlik də olmazdı. Rusiyadan qaynaqlanan gərginlik də olmazdı. Deməli, məsələ daha dərin qatlardadır. Deməli, Azərbaycanın güclənməsi, Türkiyənin Azərbaycanla qurduğu hərbi ittifaq, Cənubi Qafqazda Türkiyənin Azərbaycan vasitəsilə və bir yerdə güclənməsi Rusiyanın hesablarına uyğun gəlmir deyə Rusiyanın davranışlarının kodlarında məhz bu məsələlər daha önəmli yer aldığını düşünürəm. Natiq bəy, bir də istəyərdim ki, digər mövzudan danışaq. Bu mövzu ətrafında kifayət qədər fikirlər səsləndirildi. Zaman göstərəcək vəziyyətin hansı yöndə inkişaf eləyəcəyini. Ermənistanın Amerika Birləşmiş Ştatlarındakı səfiri Donald Trumpla görüşüb və Narek Mkırtıçyanın Donald Trumpla görüşü əsnasında Azərbaycan-Ermənistan münasibətlərindən də danışılıb. Sülhün bərqərar olmasında Trumpın verdiyi dəstək ifadə olunub və yüksək qiymətləndirilib. Ermənistanın Amerika Birləşmiş Ştatlarındakı səfirinin Donald Trumpla görüşməsi adi bir hal deyil əslində. Bunun üzərindən danışsaq, Amerika Birləşmiş Ştatları Ermənistan münasibətlərinin inkişafı Azərbaycan-Amerika Birləşmiş Ştatları münasibətlərinə hansısa bir formada zərər vurulmur. Bu o qədər də görünməsə də indi. Yox, mən düşünmürəm ki, bu zərər vurur. Hətta paralel getdiyini düşünürəm. Çünki Cənubi Qafqazda açar ölkə Azərbaycandır. Bunu Amerika Birləşmiş Ştatları da çox gözəl anlayır. Trump administrasiyası çox yaxşı anlayır bunu. Və Azərbaycanla münasibətlərin yaxşı olması Cənubi Qafqazda Amerikanın mövqeylərini həlledici olacağından xəbər verir. Yəni ona görə də Ermənistan-Azərbaycan münasibətlərində də Amerika Birləşmiş Ştatlarının moderatorluğu, Trump dəhlizinin və yaxud da Zəngəzur dəhlizinin açılmasında Trump administrasiyasının göstərdiyi tutum və bütün bunlar ondan xəbər verir ki, Azərbaycan-Ermənistan münasibətlərinin daha da yaxşılaşması, sülhün dayanıqlı şəkildə bərqərar olmasında Trump administrasiyasının özünün də marağı var. O mənada marağı var ki, açığı Trump hakimiyyətə gələrkən, and içib artıq fəaliyyətə başlayarkən Ukrayna-Rusiya müharibəsini tez həll eləyəcəyini deyirdi, söyləyirdi. Bununla bağlı dəfələrlə açıqlamalar verdi. Düzdür, sonra 7-8 müharibənin bitirdiyini də söylədi. Amma əllə tutula biləcək ən belə böyük nailiyyət Cənubi Qafqazdakı vəziyyətdir. Azərbaycan-Ermənistan məsələsidir və Ağ Evdə imzalanan sənədlərdir. Və bu Trump üçün çox önəmlidir. Trump administrasiyası üçün də önəmlidir və Cənubi Qafqazda Amerika Birləşmiş Ştatları məhz Azərbaycan-Ermənistan münaqişəsinin moderatorluğunu etdiyinə görə və Azərbaycanla yaxşı münasibətlər qurduğuna görə açar ölkə olmağa, bir moderator olmağa çalışır. Və burada mən təzad görmürəm. Əksinə, bir tərəfdən də Trump administrasiyasının indiki Ermənistan hökumətinə seçkisində verdiyi dəstək kimi də bu məsələyə baxmaq olar. Yəni, Azərbaycanda bu baxımdan bir sabitlik var, amma Ermənistanda hazırda müxalifətlə iqtidar arasında ciddi bir savaş, mübarizə gedir deyə Amerika Birləşmiş Ştatlarının həm də
bu dəstəyini, Əlbəttə. bu baxımdan dəstək ifadə etdiyini vurğuluyursunuz. Yeri gəlmişkən elə bundan danışmışkən bir də Rusiyanın seçkiyə müdaxilə edə biləcəyi ilə bağlı iddialar səsləndirilir və Rusiya Dövlət Dumasından bir açıqlama var. Onlar ümumiyyətlə bunu təkzib edirlər. Açıqlamanı qısa şəkildə izləyək, daha sonra sizinlə davam edək. Bəli, Rusiya tərəfi təbii ki, bunu etiraf etməyəcək. Bir mənalı şəkildə belə bir etiraf da gözlənilmir, amma həqiqətən də sizcə bir ekspert kimi bunun imkanları nə qədərdir? Yəni, bugün Rusiya, Amerika Birləşmiş Ştatlarının da bu qədər Ermənistana dəstək olduğu bir zamanda, Avropa İttifaqının da seçkidə Ermənistanı qoruyacağıq dediyi bir zamanda müdaxilə imkanlarını saxlaya bilirmi? Belə yumuşaq güclə, siyasi alətlərlə Rusiyanın Ermənistana təsir imkanları demək olar ki, tükənir. Bax, ən vacib məqam da bundan ibarətdir. Çünki Ermənistan cəmiyyətində Rusiyaya qarşı fikirlər köklü şəkildə 20-ci ildən sonra dəyişib. Və çox sadə dillə ifadə etsək, onların sözləri ilə ifadə etsək, erməni cəmiyyəti deyir ki, siz bizi qorumadınız. Sizin müttəfiqliyiniz, yəni Rusiya-Ermənistan müttəfiqliyi kağız üzərində qaldı. Azərbaycan-Türkiyə müttəfiqliyi, Azərbaycanın atdığı addımların qarşısını kəsə bilməməyiniz artıq sizə bel bağlaya bilməyəcəyimizdən xəbər verir. Yəni, çox sadə dillə izah etsək, erməni cəmiyyətində ruspərəs hansısa siyasətçinin seçki yolu ilə, hansısa bir siyasət xətti ilə qalib gəlməsi şansları demək olar ki, tükənib. Bunu Rusiya da anlayır. Ola bilməz ki, anlamasın. Çünki gedişat da onu göstərir. Keçmiş siyasətçilər, Sarkisyan olsun, Köçəryan olsun, Karapetyan olsun, kim olur olsun, hansıları önə çıxmağa çalışırlarsa, ictimai rəydə çox aşağı reytingləri olduğu açıq şəkildə görünür. Ən son Rusiya bir neçə biznesmenin, çox varlı insanların xətti ilə, necə deyərlər, Ermənistanda siyasətə təsir etməyə çalışdı. Vardanyan məsələsini Azərbaycan öz gücü hesabına sıfırladı, demək olar ki. Və Ermənistanda son zamanlar həbs olunan Karapetyanın da demək olar ki, bu Karapetyanın atdığı addımlar da başlamadan sona çatdı. Və yumuşaq güclə, hansısa siyasi partiya yolu ilə, hansısa hərəkət yolu ilə buna nail ola bilməyəcəyini düşünən və görən Rusiya kilsəni belə işin içinə qatdı. Kilsə vasitəsilə də hansısa addımların atılmasına çalışdı. Burada da hələlik ciddi bir uğuru yoxdur. Ona görə də mən düşünürəm ki, burada bir çox maraqlı belə bir konfigurasiya yaranıb. Nə qədər qəribə səslənsə də, indiki şəraitdə Paşinyan da Rusiyaya sərf eləyəcək növbəti seçkilərdə. Niyə? Çünki Paşinyanın alternativi daha çox anti-Rusiya olmalıdır. Çünki cəmiyyətdə gələn xətlər, cəmiyyətdən gələn impulslar bunu deməyə əsas verir. Yəni, Rusiya da bunu anlayır ki, Paşinyanın hansısa bir formada hakimiyyətdən getməsinə çalışsa, növbəti addımda onun yerinə gələ biləcək siyasi qüvvələr daha çox qərbpərəst, daha çox Avropa inteqrasiya, daha çox Amerikanın bölgədə daha çox iştirak etməsinin tərəfdarları olacaq. Ona görə mən düşünmürəm ki, hansısa bir formada Paşinyanın belə çox kəskin formada hakimiyyətdən gedilməsi üçün Rusiya hansısa addımlar atsın. Çalışacaq ki, Paşinyanın özündən asılı vəziyyətdə olduğu məqamları önə çəksin. Çalışacaq ki, məsələn, Rusiya vasitəsilə qazanılmış vəsaitlər də var da, bu heç kimə sir deyil. Müharibə zamanı Ermənistan Rusiyaya sanksiyalardan yan keçməyə yardım edən bir neçə ölkədən biridir. Düşənbədə əslində Vladimir Putin bunu qismən xatırlatdı. Bəli, yəni Ermənistanın iqtisadi artımının təməlində duran məsələ Rusiyaya sanksiyalardan yan keçmək üçün edilən yardımdır. Heç də təsadüfi deyil ki, 14 milyard dollara çatmışdı keçən ticarət dövriyyəsi. 22-ci ildə, 21-ci ildə daha doğrusu müharibədən öncəki ildə onların ticarət dövriyyəsi 4 milyard civarındaydı təqribən. Natiq bəy, amma bu Rusiyaya da sərf edir. Əlbəttə sərf edir. Ona görə də Paşinyan da bu anlamda Rusiyaya sərf edir. Paşinyan ki, buna mane olmur. Paşinyan ticarət münasibətlərinə mane olmur. Hansısa bir addımlara mane olmur. Əksinə ticarət daha da genişlənməsinə çalışır. Çünki bundan da seçici qazanır da. Paşinyan həm də seçkilərə getdiyi üçün seçicilərin belə deyək, hansısa bir formada nəyə reaksiya verməsini də ölçməyə məcburdur. Ermənistanda milli gəlir artır, insanların maaşları artırsa və Rusiyadan sanksiyalardan yan keçməyə yardımın özü əhaliyə kömək olursa, 120 minə yaxında Rusiyadan insanların Ermənistana gəlib iş yerləri açması, müəyyən biznes qurması, onların 40 mininin daim Ermənistanda yaşaması. Bütün bunlar ona gətirib çıxarır ki, Paşinyan da Rusiya ilə münasibətlərdə indiki kompromis fiqur ola biləcəyi ehtimalındadır. Yəni, yenə təkrarım, Rusiya çox istəyərdi ki, Paşinyanı dəyişsin.
ya Sarkisyan, Köçəryan, ya ona bənzər kimlərisə hakimiyyətə gətirsin. Sadəcə indiki şəraitdə bu yumşaq güclə mümkün deyil. Hə, hərbi çevrilişlə ola bilər, güc göstərməsi ilə ola bilər, hansısa başqa addımlar ata bilər, amma bunun da beynəlxalq reaksiyası bugünkü Rusiyanın düşdüyü duruma baxsaq, Ukrayna müharibəsi kontekstində o qədər də Rusiyaya əlverişli deyil. Ona görə çalışacaq ki, Paşinyana təsir mexanizmləri əlində saxlasın, onun növbəti dəfə seçilməsinə də heç cür mane olmasın. Natiq bəy, minnətdarlığımızı bildiririk Təşəkkür edirəm. studiyamıza gəldiyiniz üçün.